Salam. Salam. Necəsiz? Yaxşı. Adınızı Nərminə. öyrənə bilərəm. Nərminə xanım. Neçə yaşınız var? 51. 51. 51 yaşım var. Nə üçün sarı saçı seçmişsiniz? Mən özüm sarışınam. Ona görə də nə bilim deyirlər sarışın sizə öz yaraşır. Bugün mən dəyişdirəcəm sizi, amma sarışın eləməyəcəm. Hazırsınız? Bəli, mən sizə güvənirəm. Teşekkürler. Onda Jale Hanım saçımızın rengini değişsin. Muhteşem bir saç rengi olacak. İnanın bana. Bilirəm, bilirəm. Mən sizə çox inanıram. Çox da sevirəm sizi. Çox istəyirəm. Teşekkürler. Değişeyim onda. Artıq hazırsınız. Jale xanım saç rənginizi dəyişdi. Mən də makyajınızı elədim. Alışdınız yeni. Xoşuma gəldi. Birinci dəfədir mənim saçımın rəngi belə olur. Hiç vaxt olmuyor. Həmişə sarı olur saçım. Özünüzü sarı saçtan fərqli saç rənginində təsəvvür eləyə bilmirdiniz. Bilmirdim. Qorxurdum qoymama. Risk elədim. Sizə güvəndim. Şəxsən öz fikrimdir. Sizə 52 yaş. İndi vermək olmaz. Maksimum verebileceğim yaş 37-40. Teşekkür ederim. Muhteşem görsəniz. Mən Çok teşekkür sağ olun. edirəm ki geldiniz. Çok sağ olun. Ben de size teşekkür ederim ki beni böyle değiştiniz. Öpürəm əllərinizdən var Ben de olun. sizi öpürüm.